Böyük qayıdış layihəsi uğurla davam edir. Bu çərçivədə Azərbaycan vətəndaşlarının və xarici turistlərin işğaldan azad edilən ərazilərə səfərlər asanlaşdırılır. Bu barədə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə Dövlət Turizm Agentliyi birgə məlumat yayıb. Laçına da fərdi avtomobillərlə getmək artıq mümkün olacaq. Aprelin 27-sindən Laçın şəhərinə fərdi minik avtomobilləri ilə səfər etmək mümkün olacaq. Vətəndaşlar səfər üçün icazəni aprelin 26-sindən yolumuz Qarabağa portalı üzərindən əldə edə bilər. Qeyd edək ki, indiyə dək vətəndaşlar yalnız müəyyən istiqamətlərdə təşkil edilən avtobus reisləri və qrup şəklində turist səfərləri ilə işğaldan azad olunan ərazilərə səfər edirdi. Saytda istiqaməti Laçın olaraq seçmək, günü seçmək və şəxsiyyət vəsiqəsinin məlumatlarını daxil etdikdən sonra digər prosedurları icra eləmək lazımdır. Sürücü də daxil olmaqla oturacaq yeri 9-dan artıq olmamalıdır. Azərbaycan Respublikasının dövlət qeydiyyat nişanına malik B kateqoriyalı nəqliyyat vasitəsi olmalıdır. İcazələrin etibarlılıq müddəti 2 gündür. Laçın şəhərinə səfər Füzuli rayonunun Alxanlı keçid məntəqəsindən daxil olmaqla, Zəfər yolu və Horadiz qəsəbəsindən keçməklə Cəbrayıl, Zəngilan, Qubadlı, Laçın marşrutu ilə mümkün olacaq. Səfər zamanı bəzi təlimatlara da əməl olunmalıdır. İcazəni rəsmiləşdirərkən orada olan mina təhlükəsizliyi qaydaları və digər maarifləndirici məlumatlarla tanış olmaq, bütün səfər eləyənlərin tanış olmasını təmin eləmək mütləqdir. İşğaldan azad olunmuş ərazilərə daxil olduqdan sonra və digər yoxlanış məntəqələrini keçdikdən sonra da həmin o qaydalara əməl etmək, yol ayrıcılarında diqqətli olmaq və bir trayektoriya ilə səfəri başa çatdırmaq lazımdır. Vətəndaşlar səfərdən öncə portalda yerləşdirilmiş mehmanxana və digər yerləşmə məntəqələri ilə əlaqə saxlayıb otaq sifarişləri də edə bilər. Qeyd edək ki, Bakı-Şuşa istiqamətinə fərdi və ya qrup şəklində turist turları, eləcə də yolumuz Qarabağa portalı üzərindən təşkil edilən avtobus reisləri əvvəlki qaydada davam etdiriləcək. Turlarda iştirak etmək üçün yerli və xarici turistlər istənilən turizm şirkətinə müraciət edə bilərlər. Suqovuşan istiqamətinə isə fərdi və qrup səfərləri Dövlət Turizm Reyestrində turoperator və turoperator turagent kimi təsnif olunan turizm şirkətləri tərəfindən təşkil ediləcək. Ağcəl Əsgərli, Samir Göylərli, ATV Xəbər.